Kitabxananın oxucusu Əhmədova Aytac, Məmməd Aslan, Varlıqla Yoxluq Arasında, Azərbaycan. Səsdən sözdən qala qurmaq olarmış. Səsdən sözdən müqəddəs vətənin sürətini çıxartmaq, bu sürətlə ovunmaq mümkünmüş. Bu elə belə gəlişi gözəl söz deyil. Əslinin bəlkə 1000 il əvvəl çıxdığı torpağa sözdən səsdən belə əvəzsiz bir məbəd ucalmış. Hüseyin Araz babanın həsrətinə kövrəlib bura gəlmişəm. Ağrı dağının ətəyində Başköy ilçəsinin yuxarı Aratan kəndində yaşayan bu ixtiyar baba oğlu Ənvərin uşaqlarının adından özünə bir təsəlli sənəti yaradıb. Bu, bir qız nəvəsinə Azər, oğul nəvəsinə Baycan adı verib. Nəvələrinin adı babanın dilində yaddaşda qəribə sıralanıb. Necə olur olsun, Azər əvvəl, Baycanı isə sonra səsləndirir. Azərbaycan, hardasız? Azərbaycan, bir yanıma gəl görüm. Azərbaycan. Bəzən də elə-belə havaydan çağırır. Adların bütövlüyü, balının pətəyi dolması xatırını nəvələrini səsləyir. Baba hər adı bir heyzə kimi tələffüz edir. Onun dilində Azərbaycan iki heyzadır. Gəl ki, Hüseyn Arazbəy bu iki heyzanı elə deyir ki, bir heyzə təsiri bağışlayır. Ömründə ayrılmaz parçalanmış bir heyzə. Ağrı dağın ətəyində bir heykəldi Ənvər Araz. Ağrı kimi xəyalımda heykəldi Ənvər Araz.